Yığılmır yollardan fikrim, xəyalım. Görəm bu çöllərdə kimim var mənim? Sazda kərəmiyə qoşulan səsim, kamanda inləyən simim var mənim. Kəsilib qapıdan gedib gələnim. Yox mətləb qananım, qədir bilənim. Dumanlar içində yorğun köklənim. Tufanlar qoynunda gəmim var mənim. Hüseyn, Hüseyn, nə oldu qönçə niyyətim? Daşlara toxundu ilk məhəbbətim. Özgəni güldürən sözüm, söhbətim. Özümü ağladan qəmim var mənim. Özümü ağladan qəmim var mənim. Qəmim var.